təbii ki, bizə zəfər gününü qazandıranlarla biz bu bayramı qeyd edirik. Və bugün studiyamıza şəhid ailələri gəlir və şəhid ailələrini biz bura dəvət edib, onlar haqqında söhbət edirik, bu qəhrəmanları yad edirik. Və biraz əvvəl qeyd edildiyim kimi iki şəhidimiz haqqında danışdıq. Qarabağ ordenli polkovnik leytenant bizim cəsur zabitlərimizdən olmuş şəhid Mehman Şirvanov haqqında danışdıq və həmçinin kəşfiyyatçı zabitimiz olmuş kapitan Vüsal Quliyevin ailələri burada idi və yenə də bizimlədilər. Digər bizim şəhid qəhrəman övladlarımızdan ikisinin ailəsi buradadır, həmçində övladı. Mən istəyərdim onlarla tanış olaq, zəhmət olmasa danışsınlar. Biraz əvvəl də qeyd elədim, sizin oğulların canı, qanı, şücayəti və rəşadət sayəsində biz bugün bayram qeyd edirik. Və təbii ki, biz bayram sözü dedikdə yanımızda şəhid ailəsi olmalıdır, qəhrəman anası olmalıdır. Təqdim elin özünüzü və bayramınız mübarək olsun. Sən baxım, sağ olun. Hamınıza təşəkkür edirəm. Mən Əhədzadə şəhid, Əhədzadə İmam Əlinin anası Rəsmiyyə Şükürovadır. Mən oğlumla fəxr edirəm. Bugünkü günü bizə yaşadan, bizim bu öz qanları ilə tarix yazan balalarımızdır. O balalarımız qarşısında, bütün analar qarşısında, bütün şəhidlər qarşısında, şəhid analar qarşısında baş əyirəm. Çünki onlar öz canları ilə, qanları ilə tarix yazdırdı. Bu günü bizə gələcək olan balalarımızı sakitliyi naminə öz canlarını qurban elədi. Onlara nə qədər düşü, yenə azdır onlara təşəkkür eləmək. Düzdə ana üçün övladı haqqında danışmaq biraz çox çətindir. Özü də ki, keçmiş kimi danışmaq. Onlar amma hər an sağdır, onlara hər an bizim yanımızdadır. Çünki biz onları heç vaxt dərindən fikirləşə bilmirik ki, yoxluğun. Onları hər aranda, hər bayramda, inan ki, hər an bizim yanımızda olduğunu mən şəxsən ana kimi hiss eləyirəm. Onun yoxluğunu hiss eləyə bilmirəm ki, o mənim yanımda deyir. Hər an mən ondan fəxr eləyirəm. Bütün analar qarşısında da, şəhid analarına deyirəm, hamını Allah təala səbir versin. Allah Amin. Onlara dözüm versin. Amin. Allah sizə doğrudan da səbir versin, təmkinli olmaq lazımdır və doğrudan da belə bir söz var, deyir, şəhid qanı axmayan torpaq vətən olmaz. Bizim vətənimizi vətən eləyən bax sizin oğullar oldu. Mən istəyərdim, mikrofonu verək zəhmət olmasa, digər qəhrəman anamız özünü təqdim eləsin. Salam, sabahınız xeyr olsun və hər birinizə öz minnətdarlığımı bildirirəm ki, biz şəhid analarını, biz şəhid ailələrini unutmursunuz, yad edirsiniz. Bütün analar kimi mən də başım ucadır. Övladlarımdan fəxr edirəm. Bizim övladlarımız, şəhidlər ümumi hər birimizin övladıdır. Tək mənim yox. Övladlarımız bizim başımızı hər zaman uca idi və bugünkü gündə də başımız ucadır. Bütün şəhidlər qarşısında baş əyirik. Düzü, bizim uşaqlarımıza bu qərəbə günü nəsib olmadı. Bizim bir gözümüz gülürsə, o bir gözümüz ağlayır. Çox istərdim. Bizim də uşaqlarımız qərəbə gününü qeyd edərdi. Övladım həmişə istərdi ki, qərbə bayrağı ilə gəlsin. Ancaq şəhdi bayrağı ilə gəldi. Çox sağ olun. Siz sağ olun, siz sağ olun, qeyd edirsiniz, biz sizin qarşınızda baş əyirik. Qəhrəman oğullar böyüdünüz. Sizlərdən bir istəyim də var ki, şəhid olan yerləri bizi ziyarətə aparardınız. Ən böyük arzumuz odur, uşaqlarımızın qanı tökülən yerdə biz ziyarət edirik. Baş üstə. İndi hal-hazırda, mənim əziz anam, hal-hazırda həmin yerlərdə quruculuq işləri gedir. Müəyyən, yenidirəm, orada keçilən tədbirlərə şəhid ailələrinin bir qismi dəvət olunur. Təbii ki, sizlər də gedəcəksiniz. Siz də gedəcəksiniz. Ən böyük orada ilk ayaqlarını addım asa biləcək mənəvi haqqı olan ailələr sizsiniz. Və təbii ki, bu bizim efiri də izləyirlər. Bununla bağlı aidiyyəti qurumlar ki var, onlara da səslənirik. Doğrudan da bugün regionlarımızda, ucqarlarımızda yaşayan şəhid ailələri o torpaqlara getmək istəyirlər. Bizim üçün çanaq qələmizdir Qarabağ. Hər qarışında, hər addımında şəhid qanı var. Şəhid səsi var, nərəsi var. Sizin qəhrəman oğullarının igidliyi şücaəti sayəsində biz o torpaqlara qayıdırıq və təbii ki, ilk gedənlərdən biri də elə siz ailələr olacaqsınız. İnşallah. Şəhidlik elə bir məqam, elə bir uca bir zirvədir ki, hər kəs bu şəhidliyi fəth eləyə bilmir. Hər kəs o şəhidlik zirvəsinə ucala bilmir. Onların bugün ruhları şaddır.
onların ruhları qarşısında baş əyirik. Siz şəhid analara, şəhid atalarına hər zaman borcluyuq. Sizinlə bayramınızdır bugün. Teşekkür ederim. Bizi zəfər günün bəxş eləyən, Qarabağ torpaqlarını bizə azad edib, bugün düşmən oradan qovan sizin övladlarınız idi. Teşekkür ederim. Qanları yerdə qalmadı. Bəli, tamamilə doğrudur. Qanları yerdə qalmadı və qeyd elədiyim kimi bugün studiyamızda daha 4 qəhrəmanın ailəsi ilə tanış olduq. Daha 4 qəhrəmanın ailəsinin təbriklərini, onların oğulları ilə bağlı kiçik də olsa xatirələrini eşitdik. Burada kiçik qardaş olmalıdır. İstəyərdik ki, elə o da danışsın. Bəli. Buyur. Bəli. Salam, mən Mirməhəmmədənin qardaşıyam. Qardaşı 1997-ci ilə doğulmuşdur. Və Şilavar məşəmində 2 il bir oxurdu, sonra 9-cu sinifdə Dicədə oxudu, təhsilini aldı. Mən qardaşımla həm qardaş deyildim, dost idi. Allah şəhidlərimizi rəhmət eləsin. Amin. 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 Allah bütün şəhidlərimizə rəhmət eləsin. İstər 1-ci Qarabağ müharibəsində, 2-ci Qarabağ müharibəsində vətən uğrunda canından keçən hər bir qəhrəmanımızı rəhmət eləsin. Onlar cənnətdədirlər və bugün onlar cənnətdə öz bayramlarını qeyd edirlər.